Hesablama Palatası səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində yoxlamalar aparır. Bununla bağlı məlumatı reporta dövlət xidmətindən təsdiqləyiblər. Xatırladaq ki, bu il martın 17-sində Prezident İlham Əliyev qurumun rəisi Arzu Rəhimovu vəzifədən azad edib və onun yerinə Mürsəl İbrahimovu təyin edib. Hesablama Palatasının yoxlama apardığı müddət də təbii olaraq məhz Arzu Rəhimovun dövrünü əhatə etməkdədir. Qeyd edək ki, bu dövrə aid neqativlər zaman-zaman yerli kütləvi informasiya vasitələrində işıqlandırılsa da, zamanında qılıncının hər iki yüzü kəsən Rəhimova söz deyən tapılmamışdı. İndi necə olacaq? Təftiş obyektiv aparılacaqmı? Yoxlamanın nəticələrinə gərəkən qiymət veriləcəkmi? Hər halda bu sualın cavabını yoxlamalardan sonra biləcəyik. Məsələ diqqətimizdədir.